Birlikte gelmişik Quba rayonu Qamqam kəndində Nemətullayev mətləbin ünvanına. Hal-hazırda həmin vətəndaşı çölə dəvət edirik. Deməli, həmin vətəndaş koronavirus infeksiyası ilə bağlı Quba rayon mərkəzi xəstəxanasında müalicə almışdır. Müalicədən sonra evdə müalicəsini davam etdirilməsi üçün ünvanına evinə təcrid olunmuşdur. Evində bildirilmişdir ki, evini tərk eləməsin, digər şəxslərlə təmasda olmasın, evindən bayra çıxmasın və karantin rejimi qaydalarına riayət eləsin müəyyən müddət ərzində. Vətəndaş həmin qaydalara riayət eləməyib. Biz hal-hazırda həmin ünvana gəlmişik, vətəndaşı təkrar bildirmək istəyirik, amma vətəndaş evindən çıxmır. Vətəndaş qaydalara riayət etməyərək qonşusu ilə çıxaraq mübahisə etmişdir. Bununla bağlı həmin vətəndaş barəsində qanun müvafiq tədbir görüləcəkdir.